Salam, hörmətli izləyicilər. Hər vaxtınız xeyir olsun. Mən ulduzlu suallar bölməsindən 196-cı sualı 4 bucaqlar bəhsindən seçdim. Maraqlıdır. Xeyir şəkil yox idi. Məsələnin şərtində deyilir ki, B-di A-diyə paraleldir. Bir də C-di A-diyə perpendikulyardır. Mən də şəkli belə qurdum. Düzbucaqlı trapeziyanı çəkmək problem deyil. Sadəcə hərflərin yeri məsələnin şərtinə görə düz qoyulmalı idi. Bu bir. Keçək verilənlərə. CD parçasının uzunluğu 2 cm verilmişdir. AD, yəni diagonal, 2 dəfə çoxdur CD-dən. Yəni 2/2, 4. Yazdım. Bir də bu bucaq. Bax, bu bucaq. Bax, bu bucaq verilmişdir. Onu da yazdım. Tamam. İndi bu düz bucaqlı üç bucağa diqqət edin. Ayrılın trapeziyadan. Bir anlıq. Elə deyilmi ki, bu bucaq 30 dərəcədir? Bəli. Çünki düz bucaqlı üç bucaq da 30 dərəcəli bucaq qarşısındakı qayt edir. Hipotenuzun yarısıdır. Bunu 7-ci sinif riyaziyyatından bilirik. Tamam. Bura nə qədər olacaq? 60 dərəcə olacaq. 30, 60, 90. Yaxşı. Biz belə bir qayda bilirikmi? 60 dərəcəli bucaq qarşısındakı qayt et. 30 dərəcəli bucaq qarşısındakı qayt etin. Gökdə 3 mislidir. Bəli, onu da bilirik. Tamam. İndi BC parçası tələb olunur. Yəni üstə oturacaq. İndi gəlin belə eləyək. BC-ni AD ilə bağlayaq, yəni əlaqələndirək. Mən belə bir şey etmək istəyirəm. Bax, buradan hündürlük endirirəm. Tamam. Bura 2-dirsə, burada 2-dir, eləmi? Bəli, qarşı tərəflər bərabərdir. İndi hər şeydən ayrılın. Bir dənə bu balaca düz bucaqlı üç bucağa baxın, xahiş edirəm. Elə deyilmi ki, onun iti bucağı 45 dərəcədirsə, 30-15. Katetlər bərabərdir? Bəli, elədir. Bunu da biz aşağı siniflərdən bilirik. Əgər düz bucaqlı üç bucağın iti bucağı 45-dirsə, katetlər bərabərdir. Tamam. Bitti. Bax, belə. Əgər bura x-dəsə, bura da x-də. Eləmi? İndi gəlin x-ı tapaq. Ümumi parça 2√3-də. Minus 2, əlbəttə ki. Buradan bura 2-di deyə. Və 2-ni mötərizə xaricinə çıxardırıq. Belə. Əla. Bu qədər uşaqlar. Sağ olun, səğurlar.